Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mürselin. Ala nebine Muhammed ve ala alihi ve sahbi ecma'in. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı, Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti, ashabilerin üzerine olsun. Uca Allah'a ilim meclisimizi hayli bereketli eylesin. Uca Allah'a dualarımızı kabul eylesin. Uca Allah'a ülkemizi Məkir düşməni hilələrindən qorusun. Uca Allah Teala əskərlərimizə güc qüvvət versin. Uca Allah Teala şəhidlərimizin şəhadətini qəbul eləsin. Dərgahını uca məqama yetişdirsin. Uca Allah Teala elm məclisinin sonunda günahları bağışladığı qulların sırasına bizlərini daxil eləsin. Bu iki mövzumuz biz əvvəl toxunmuşduq qəlbi əməllər. Çünki əsas nədir? Qəlbi əməllərdir. Qəlbi əməllər salih olarsa, qəlbi əməllər doğru olarsa, insan həyatda doğru olacaq, əzalar da doğru olacaq. Vacibləri də yerinə yetirəcək, haramlardan çəkinəcək. Əsas nədir? Qəlbi əməllər. Bugünkü mövzum nədir? Təqva mövzusu. Təqva mövzusu çox geniş mövzudur və çoxları da bu barədə düzgün başa düşmürlər. Təqva deyiləndə sadəcə belə tərcümə edək ki, Allah qorxusu. Allah qorxusu başqa şeydir, təqva başqa şeydir. Təqva qəlbi əməllər içərisində ən dəyərli, ən önəmli əməllərdən birisidir. Və Quran-ı Kərimdə Allah Taala'nın buyruqları, əmrlərin və qadağaların hamısı təqva ətrafında dönür. Subhanallah. O qədər nədir? Önəmli bir mövzudur. Təqva ərəb dilində qillətül kələm. Az danışana deyirlər, çox az danışana deyirlər. Ət-təqiyyi mülcəmi, yəni dilini saxlayan. Vəl-müttəqi, müttəqi fəvqəl-mü'min, mömindən üst. Vəl-ta'i, Allah itaat edən. Vəl-ləzi yəttəqi, o kəs ki, Salih əməlləri ilə özünü qoruyur və salih əməllərin də ən yaxşısını seçir. Duasında xalis olandır. Bu, hələ bunun lüğət mənasında tərifidir. Məxudun min ittiqa əl-məkruh. Yəni, bəyənməyən bir şeyi öz aranda sərt çəkmək sözündən götürülür. Təqva sözü. Yəni, o şeylər ki, bəyənmirsən, deməli, səninlə aranda bir sədd var, bir pərdə var. Maniyə var. Əslində nədir? Bir maniyə. Və qad təvəqqəytu çəkindim, yəni bir şeydən çəkindim, bir şeydən özümü qorudum, ondan uzaq durdum. Vəl ismu, bunun adı nədir? Ət-təqva sözü. Şəri mənası, yəni dini cəhətdən nədir? Alimlər bir çox bunun mənasını qeyd ediblər. Diqqətli olun, həqiqətən də Ət-təqva nə deməkdir? Və Allah-u Quran-ı Kərimdə buyurur ki, Allah-u Teala yaxşı salih əməlləri ancaq müttəqi qullarından qəbul edir, subhanallah. Əməllərin qəbul olması, bax, buna bağlıdır. Və çox əməllər bəzən də qəbul olunmur. Hətta əməli doğru olsa belə, təqvadan uzaqlaşdığı üçün. Təqva nədir? İbn Teymiyyə deyir ki, Ət-təqva fi'lu mə əmər Allah, Allahın əmrlərini yerinə yetirmək, وَتَرْكُ مَا نَهَى اللّٰهُ عَنْ Allah'ın qadağan etdiklərindən çəkinmək. İbn-i Qeyyim deyir ki, فَحَقِيقَتُهَا الْعَمَلُ بِطَاعَةِ اللّٰهِ اِيمَانَ وَاحْتِسَابًا اَمْرَ وَنَهْيًا Yəni, həqiqət təqva sözünün mənası nədir? Həqiqəti nədir? Allaha imanla savabını Allahdan umaraq əmirləri yerinə yetirmək, qadağanlardan çəkinmək. وَتَصْدِيقًا بِوَعْدِ Allahın vədini doğru saymaq, vədinə inanmaq, süd gürəyinə inanmaq və Allah Teala'nın hayan buyurduğundan imanla, yəni savabını Allahdan umaraq çəkinmək və xəufən min vəidihi və Allahın əzabından qorxmaq. Baxın, deyək ki, salihlərdən birisi Talaq ibn-i Həbib rəhiməullah İzə vəqətəl fitnə fitnə baş verəndə fəqfihuhə bittəqva Təqva ilə o fitnəni söndürün. Ona görə təqva sahibləri fitnədən çəkinənlərdir. Qal, və mət təqva? Dedilər ki, təqva nə deməkdir? Qal, ən tə'mələ bi ta'atilləh. Allaha itaat eləmək, Allahın nuru üzərinə, yəni haqq üzərinə. Tərcu təvab Allah. Allahın mükafatını ummaq. Yəni, bu əməlin müqabilində uca Allah-ıqla sənə nə verəcək? Allahın haram buyurduqlarından, günahlardan çəkinmək və Allahın əzabından qorxmaq. Onun gibi, və əhsəb məqilə fi həddü təqva. Təqva sözünün
Əsl mənası da ən gözəl təriflərdən birisi nə idi? Bu idi. Baxın İbn Rəcəb deyir ki, "Ən əslu təqva təqvanın əsli nədir? Ən təc ən yəcəlül əbdu və beynehu və beynə mə yəxafu və yəhzəru vəqayətən təqihü min." Yəni bir insan qorxduğu bir şeydən öz arasına səhv çəkmək deməkdir. Bəyənmədiyi bir şey. Təqva bu deməkdir. İbn Kəsir deyir ki, təqva ismun cəmi'un li fi'li ta'at. Təqva sözü müştərək bir sözdür ki, bütün yaxşı əməllər bunun içində daxildir. Və həmçinin və tərkül münkərat münkər əməlləri tərk etmək. Əgər bir insan yaxşı əməlləri yerinə yetirirsə və münkər pis əməllərdən çəkinirsə, deməli təqva əhlidir. Əbu Suud rəhiməhullah deyir ki, "Ət-təqva kəmalu təvaqqi amma yadurru fil-axira." Axirətində zərər verən əməllərdən kamil formada qorunmaqdır. Təqva baxın bu deməkdir. Mübarək Fur deyir ki, "Təqva el-muttaqi men yatruk ma la ba'sa bihi xaufan mimma fihi ba's." Yəni hətta haram olmasa belə o işlərdə ki bilirsə ki, o işin sonunda harama aparacaq yollar var, onu belə neyinərdi? Tərk edər. Ət-təqva əl-xovf minəl-cəlil. Uca Allahdan qorxmaq. Vəl-əməli bit-tənzil. Allahın indirdiyinə əməl etmək. Vəl-qanaətü bil-qalil. Azla qənaətbəxş olmaq. Yəni Allahın verdiyi neymətlə qənaətbəxş olmaq. Vəl-istiğdad li-yəvmi-rəhim. Köçən gün üçün hazırlaşmaq. Təqva bu deməkdir. Hər kəs bu dərəcəyə nail ola bilir? Olur. Hər bir Allahın mömin qulu müttəqidir. Amma nə dərəcələri var? Var aşağı dərəcəsi və yuxarı dərəcəsi. Və əsas mömin çalışmalıdır ki, Allah təala Quran-ı Kərimdə bizlərdən istədiyi təqva məqamına yetişək. Ömr ibn Xattab Ubey ibn Kəbdən soruşur. Ən təqva, təqva barəsində. Nədir təqva sözü? Baxın necə cavab verir. Hal axat da yomən tariqan zəta şov. Deyir ki, ey Ömər ibn Xattab, tikanlı yolla heç getmisən mi? Dedi, bəli. Tikanlı yol, yəni yolda tikan var, maniyələr var. Dedi, bəli, getmişəm. Fəmə əmil təfi. Deyir, nəyin edin gedəndə? Deyir, gedəndə deyir, şəmmərtu. Yəni, paltarımı yuxarı çəkdim, yeri görüm, həzzərtu. Yəni, ehtiyatla davrandım. Dedi, bu təqva o deməkdir. Nə gözəl izah. Yəni, zərərlərdən çəkinmək. Onu gördü, xəlli zunuba səğiruha və kəbiruha zətət duqa. Günahların böyüyü balacalarından çəkin, baxdı, odur təqva. Baxın, heç vaxt deyil, balaca günahlara göz ardı baxma, innəl cibələ minəl həsə. Dağlar da deyil, daşlardan yığılıb deyil. Subhanallah. Onu gördü, təqva nədir? Baxın, bax, bu ən gözəl təriflərdən birisi. İnsan bu təriflə elə bir ki, tərəzidir. Bununla özünü ölçə bilər. Həqiqi mənada təqva sahibidir, yoxsa yox. Nə deyir təqva mənasında? Ət-təqva əllə yaraq Allah fihi həyz nəhəb. Allah təala qadağan etdiyi şeylərdə səni görməsin. Subhanallah. Sən düşün gün ərzində Allahın qadağan etdiyi işlərdə varsan, yoxsa yox. Və Allahın qadağan etdiyi yerlərdə varsan, yoxsa yox. Və lə yəfiqüdükə həyz əmaraq. Həmçinin Allahın əmr etdiyi yerlərdə varsan, yoxsa yox. Subhanallah. Bununla bitdi. Hər kəs özünü eləyən ölçə bilər. Yəni, əgər Allah təalanın qadağan etdiyi yerdə oturursanız, o məclisdə ki, Allaha küfr edilir, o məclisdə ki, Allahın dini istehza edilir, o məclisdə ki, Rasulullahın sünnəsi haqqında istehza edilir, orada Allah səni görmək istəməz. Amma Allah səni görmək istəyər harada? Cəmaat namazında, cümə namazında, elm məclisində. Əgər bax, bununla deyil, özünü ölç. Təqva sahibisən, yoxsa yox, subhanallah. Çox gözəl tərifdir bu. İnsan bununla neyinə? Özünü, tərəzünün gözünə qoyub ölçsün. Quran-ı Kərimdə təqva deyiləndə bir çox mənalarda gəlir. Birinci, əl-xəşşə vəl-heybə. Xəşşə, qorxu, Allahdan çəkinmək. Və iyyəyə fəttəqun. Altı buyur ki, məndən qorxun. Yəni, ixşəvni, qorxun məndən. Həmçin, vəttəqü yəvmən turcaunə fih ilə Allah. O gündən qorxun ki, o gün
Allah'a kaydacaksınız. El-Bekre suresi. وَيَخَافُونَ يَوْمَنْ كَانَ شَرُّهُ مُسْتَطِيرًا Onlar o günden korkurlar ki o gün her yeri şer bürüyecek. Yani sorulsan hesap. İbn-i Recep diyor ki o ayelerde ki Allah Teala takva sözünü öz adına izafe edir. Misal için فَاتَّقُوا اللّٰهَ الَّذ۪ي اِلَيْهِ تُحْشَرُونَ وَاتَّقُوا اللّٰهَ الَّذ۪ي O Allah'tan korkun ki onun önüne hesaba gideceksiniz. Allah'a nispet edildi. Eğer diye Allah'a nispet edilirse bir ayede ki korkun Allah Teala'dan yani Allah'ın ezabından ve gazabından korkun demiyor Subhanallah. Ve huve a'zav ma yuttaka. En çok insanın çekindiği de bu olmalıdır. O emelde ki Allah'ın gazabı var. O emelde ki Allah'ın lehneti var Subhanallah. Çünkü bütün dünya ve ahiret ezabı, intikamı buna bağlıdır. Yani Allah'ın gazablandığı emellerde nedir? Çekinmeyi. Hu ehlut takva ve ehlul mağfira. Yani Allah'tır layık ki ondan korkulsun. Ona hürmet edilsin. Yu'azzam fi sudur. İnsanlar kalbini ona karşı hürmet beslesin. Onun azametini düşünsün. Subhanallah. Ve yuti'uh. Ona itaat etsin. Hemçinin takva deyilende ne nezer tutulur? Allah'ın azabı. Bakın takva sözünün içerisine göre neler gelir. Vettequn nara allati uiddet lil kafirin. Kafirler için hazırlanan oddan korkun. Subhanallah. Takva burada ne manada geldi? Allah'ın ikab, azabı, intikamı. Subhanallah. Ya kıyamet günü vettaku yevmen turcauna fi ila Allah. O günden korkun ki Allah'a kaytarılacaksınız. Takva hemçinin itaat ve ibadet manasına gelir. Bakın Allah'ın azabından korkma takva, lanetinden çekinmek takva. Takva söz görün her bir şeyi içerisine ehatedir. Bu bir terazidir. Mümin bunun için bu dünyada çalışmalıdır. O demek değil ki insanın günahı yoktur. Var. Derhal tövbe etmelidir. Derhal kaydırmalıdır. Neye göre? Takva sahiplerinden olsun. Takva sahibi olarak dünyadan köçsün. Yoksa ahireti şiddetli geçecek. Takva sahibi olmayanların ahireti şiddetli geçecek. Bakın buyurur. Ya eyyühellezine emenu takullah hakka tukati. Ey iman getirenler Allah'tan hakkıyla korkun. Burada ne diyeni? Allah'a itaat, ibadet manasına gelir. Ati'uhu. Ona itaat edin. Bakın İbn-i Mesud bunu açıklayır ki En yuta felâ yu'sa. Allah'a itaat edilir, asili edilmez. Ve yuzkaru felâ yunsa. Allah hatırlanan unutulmaz. Ve yuşkaru felâ yukfer. Allah'a şükredilir, nankörlük edilmez. Takva bakın bu demeydi. Takva hemçinin günahlardan insanın korunması hiyet takva fil istilah. İstilah şer'i manası bu demeydi. İnsanın özünün nedir? Günahlardan korunması buyurur. Ve men yuti'illâhe ve rasûlehu. Ve yakşallâhe ve yehtekî. Kim Allah ve Resulüne itaat ederse ve yakşallah Allah'tan korkarsa ve yetteki günahlardan çekinerse fe ulaike humul faizun. Onlar dedi nicat tapanlar Allah Teala Kur'an-ı Kerim'de Nur suresinde. Takvanın hükmü nedir? Ettakva avcebul vacibet. En vacip olan garibi emeldir. Subhanallah. Neye göre? Çünkü Kur'an-ı Kerim'de ve Resulullah sallallahu aleyhi ve sellem sahih sünnesinde ve bütün salihlerin sözüne bakanda ve Allah Teala bütün peygamberlerine ve bütün iman getirenlere tövsiyesi nedir Kur'an-ı Kerim'de? Takvalı olmak. Buyurur. وَلَقَدْ وَسْتَيْنَ الَّذ۪ينَ اُوتُ الْكِدَابِ مِنْ قَبْلِكُمْ Sizden evvelki kitap ehline de Allah böyle tövsiye etmişti, vesiyet etmiş tövsiye. Nedir? وَاِيَّاكُمْ اَنِ اتَّقُوا اللّٰهِ Allah'tan korkun, takva sahibi olun. Yani esas nedir Kur'an-ı Kerim'in? Özeyidir bu Subhanallah. Buyurur ki Kurtubi Rahimahullah El-emr bit-takva kâne âmen li cemî'il umem. Yani takvalı olmak bütün ümmetlere emredilmiştir Subhanallah. Bakın onu gördüğü için İbn Teymiye ve-takva vacibetun alel-halk. Bütün mehlukata takvalı olmak vacibdir. Vakat emrallah biha. Allah onu emredeyim. Ve vassa biha. Tövsiye edeyim. Ve
təqvalı olmayanları məzəmmət eləyib. Təqvadan uzaq düşənləri məzəmmət eləyib. Subhanallah. Onu gördüyü ki, baxın alimlər, hədil əyə, bu dil ayə Quran-ı Kerimin özəyidir deyir. Subhanallah. Yəni bütün əmirlər, qadağanlar bunun ətrafında dönür. La ilahe illallah. Ona görə Sa'di rahimehullah buyurur ki, təfsirində yuxbirullah taala, Allah taala xəbər verir ki, fi umumi mulkihi. O bütün mülkün sahibi Allah taala, el-azim, əzəmətli, el-vasi, neməti geniş bütün kainatı idarə edən, hərəkət etdirən, Allahın təsarrufunda olan hər bir şey və əvvəlkilərə və sonuncuya əmri nədir? Bütün səmavi kitablar, əvvəl kitablar və sonuncu nədir? Təqva sahib olmaq, əmrləri yerinə yetirmək, haramlardan çəkinmək, həddini aşmamaq, subhanallah. Baxın, deyir ki, Peyğəmbərimiz s.ə.v. bir nəfər gəlir, deyir ki, Peyğəmbərimiz s.ə.v. ona ittaqillah haythu məkun. Harda olursan ol, təqva sahibi ol. Yəni Allahdan qorx. Ona görə nədir? Əmir vacibdir. Mənzilətü təqva. Təqvanın dinimizdə olan mənziləsi, yəni dərəcəsi. Subhanallah. Təqva onun dinimizdə nədir? Mənzili, dərəcəsi üstündür. Subhanallah. Bütün peyğəmbərlər və salihlər öz qövmlərinə, öz ailəsinə bunu tövsiyə ediblər. Baxın, İrbəd ibn-i Sariyə məşhur hədisində Peyğəmbərimiz salsan bir gün bizlə namaz qıldı. Thumma əxbələynə, sonra biz tərəfə döndü. Fəvaadana məv'izə, elə bir deyir, vəz verdi ki, deyir, gözlərimiz yaşardı, qəliblərimiz titrədi. Fəqalə qail, dedi ki, bir nəfə, ya Rasulallah, sanki deyir, bu vidalaşma vəzidir, subhanallah. Fəməzə təəhid iləynə, bizə nəyi qoyub gedirsən, bizə nəyi tövsiyə edirsən? Dedi ki, usikum bitəqvallah, Allahdan qorxmağı, təqvalı olmağı. Baxın, Peyğəmbərimiz salsan nədir? Ən son vəsiyyətlərindən birisi. Ona görə, baxın, bütün Peyğəmbərlər qövmünə bunu tövsiyə edir. Altı buyur Quran-ı Kerimdə, İz qala ləhum Nuh, əxuhum Nuhun ələ tətəqun. Nuh dedi ki, deyir, məhər Allahdan qorxmursunuz. Və iz qala ləhum əxuhum Hudun, Hud eyni şeydir, ələ tətəqun. İz qaləm əxuhum salihun, salih eyni şeydir, ələ tətəqun. İz qaləhum əxuhum lutun, lut da dedi, ələ tətəqun. Yəni, niyə takva sahibi deyilsiniz, niyə qorxmursunuz, subhanallah. Ona görə də bütün peyğəmbərlərin salihləri nədir, həyatı nədir, buna bağlıdır. Baxın, deyir ki, Abla ibn-i Ukeym, radiyallahu anhu, bir gün Əbu Bəkir Siddiq xütbə verdi, Allah həmd etdi, həmd sənalar dedi və sonra belə dedi. Usikum bi təqvallah. Sizələ təqvalı olmağı tövsiyə edirəm, subhanallah. Baxın. Hətta deyir ki, Səid el-Müseyyib, rəhməhullah, Ənnə Əbə Bəkirin, radiyallahu, ləmmə bəəfə cunud nəhvə Şam. Ordunu Şam tərəfə göndərəndə, Əbu Bəkir radiyallahu, İçərisində bir çoxları var idi, Amr ibn-i As var idi, Şərhəbil. Ləmmə rəkəbu döyüşün, yəni döyüşə gedən əmirlərlə bərabər, onlar atın üzərində, Əbu Bəkir dedi, onlarla bərabər bir yerə qədər getdi. Deyilə, ey dedilər, Rəsulların xəlifəsi, biz minin üzərində sən deyil, yerdə gəlirsən. Dedi ki, mən bu addımlarımla Allahdan umuram ki, bu addımlarım Allah yolundadır. Və sonra dedi ki, onlara bir şey, təqvalı olun. Lə iləhə. Təqvalı olun, Allah sana bütün yardımını sizlərə göndərəcək. Baxın, Əli ibn Əbi Talib bir dəstə göndərəndə onlara birinci dediyi söz bu idi. Təqvalı olun. Əllədi lə buddə ləkə min liqa'i. Mütləq deyilsən, onunla görüşəcəksən Allahına, subhan. Başqa çıxış yolu yoxdur. Həmçin deyir ki, baxın, Əbu Ubeydil Qasim ibn Səlləm, rəhməhullu alimlərdən birisi, Daxaltul Basra, Basraya gəldim, li əsmə min Həmməd ibn Zeyd, Həmməd ibn Zeyddən hədis eşidim, səfərə gəlib. Fə idə huvə qad mət, mən Basraya çatanda deyirlər ki, dünyasını dəyişir. Fəşəkəvtü ilə Abdurrahman Məhd, Abdurrahman Məhd deyə bu halımı şikayət etdim.
Yani o mənada ki, mən orada çatanda artık dünyasını dəyişdi. Hədis rivayet edilmədim. Bax, o mənə belə dedi. Məhmə subix də bilir. Fələ tusbixan nəbi təqvazı. Deyir, bir şey çatdığın, çatmadığın, hər şeydə deyir, təqva səndən öndə olsun. Yəni, o alimlə elm aldın, elm ala bilmədin filan. Hər bir işində təqva sənin önündə olsun. Heç bir şey çatmasan da təqvaya çat. Subhanallah. Bütün salihlərin nədir? Bu, baxın, İbn Teymiyyə deyir ki, mən ələm vasiyyətən. Ən fəmi vasiyyət Rasulullah min vasiyyətilləh və Rasulü. Allah və Rasulun vəsiyyətindən daha faydalı vəsiyyət görmürəm deyir. Əgər bunu insan düşünərsə, nədir altı Quran-ı Kerimdə? وَلَقَدْ وَصَّيْنَا الَّذ۪ينَ اُوتُوا الْكِتَابَ مِنْ قَبْلِكُمْ Sizdən əvvəlki kitab verilənlərinə belə tövsiyə etmişdik. Ən ittaqullah, Allahdan qorxun deyir, subhanallah. Peyğəmbərimiz s.ə.v. Muaz ibn Cəbəli Yəmənə göndərəndə nə deyir? Ya Muaz, ey Muaz, ittaqillah haythu ma kun. Harda olursan ol, Allahdan qorx. Subhanallah. Yəni həddini aşma. Birinci budur. Ondan sonra Allahın yardımı gələcək. Ondan sonra fətihlər gələcək. وَتْبِعِ وَأَتْبِعِ السَّيِّئَةَ الْحَسَنَةَ تَبْهُهَا Bir günah etdin mi, arxasına yaxşı əməl et ki, günahların silinsin. وَخَالِقِ النَّاسَ بِخُلِقٍ حَسَنٍ İnsanlarla, gözəl əxlaqla danır. Baxın, Muaz bin Cəbələ Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə demişdi? Ən uca mərtəbəyə çatmış. Nə demişdi? Ya Muaz, ey Muaz, Allah'a and olsun ki, mən səni sevirəm. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm sahabəyə deyirsə ki, Allah'a and olsun, mən səni sevirəm. O nə deməkdir? Ən böyük müjdə. Ondan sonra nə dedi? Bu tövsiyəni dedi, subhanallah. Ona görə nədir? Mömin buna çox diqqət etməlidir. Ona görə də bir insan Allahın buyurulan yerini yetirməli, qadağanlarını çəkinməli. İttaqillah haythu ma kunt. Harda olursan ol. Bu bir kəlimə, amma çox geniş mənası var, subhanallah. Yəni harda olsan ol. Gizlində, aşkarda, işində, ailəndə, harasa səfərə gedəndə bitdi. Allahdan qorx. Hər bir günahdan sonra yaxşı əməl et ki, silinsin. Subhanallah. Günahların nədir? Silinsin. Əl-muttaqin. Sonra gəlir, müəllif çox gözəl mövzuya toxunur. Əl-muttaqun. Yaxşı insan təqva sahibi oldu. Əmirləri yerinə yetirdi, günahlarını çəkdi. Amma bu demək deyil ki, təqva sahibi günah etməz. Belə bir məsumiyyət yoxdur dinimizdə. Heç kimsə məsum deyil. Təqva sahibi də günah edir. Amma təqva sahibinin digərlərinə fərqi nədir? Günahında israr etməz, dərhal tövbə edər. Çalışan ki, təqva sahibi olaraq dünyadan köçsün ki, sorunsalsız cənnətə girsin. Baxın, əl-muttəqun hum əvliyəullah. Allahdan qorxan, yəni təqva sahibləri Allahın övliyalarıdır. Nə deməkdir Allahın vəli qulu? Allahın dostu mənasındadır. Vəli yəni Allaha yaxın. Allah onu qorumasını altına alır. Heç kimsə onu zərər verə bilməz. Allahın inayəti altında. Nə zaman dua edəsə duası qəbul olar. Allah onu düşmənlərindən qoruyar, gözdən qoruyar, həsəddən qoruyar. Allahın inayəti altında. Heç kimsə ona toxuna bilməz. Bu ən yüksək mərtəbədir. Subhanallah. Əhlət təqva Allahdan qorxanlar Allahın vəliləridir. Həqiqətən bunlardır. Amma o bəzi sufi təriqətlərində kimi övliyalar, hansısa təriqətin şeyxi, birisi göz su üzərində gəzir, birisi havada uçur. Bu hamısı yalandır. Allahın övliyə qullarının bir dənə sifəti var. Allahdan qorxmaq, bitdi. Yoxsa yalan uydurmaqla, yuxuda belə gördüm, övliyə havada uçdu. Nə bilim, vəli olmaq üçün 40 gün gizli otaqda qalmalısan. Boş-boş şeylərdir. Nəm gecə qalxıb 5000-dən filan zikr etməlisən. Belə şeylər yoxdur. Allahın kitabında, nə Rasulullahın sünnəsində. Kimdir Allahın vəli qulları? Ələ innə əvliyə Allah. Allahın baxın, həqiqətən vəli qulları kimdir? Lə xəvfun əleyhim və ləhum yəhzənun. Onlar üçün heç bir qorxu yox. Onlar kədərlənməzlər. Qorxmazlar bu dünyada. Və dünyada köçəndə kədərlənməzlər. Əllədinə əmənu, Allaha iman gətirənlər və kənu yəttəxun. Allahdan qorxanlar, təqva sahibləri. Bax, budur. Vallahu vəliyyül müttəqin. Allah müttəqilərin vəlisidir. Ayə, bitdi. Onları kim qoruması altına alıb? Allah. Heç kimsə onlara zərər verə bilməz. Bu dərəcəyə çatmaq lazımdır. Həm dünyası üçün, həm ahirət üçün. Həqiqətən Allahdan qorxanlardır Allahın vəli qulları. Hətta onun əməli az olsa belə. Amma yox, övlüyə olmaq üçün təriqət şeyx olmalısan, cəmaat sənə əli öpməlidir, birisi ayağın suyunu içməlidir, nə bilim,
gece gündüz buna xidmət eləməlidirlər. Falan falan kəramətlər olmalıdır. Hamısı yalan şeydir, elə şey yoxdur. Allahdan qorxan Allahın vəli quludur. Bitti. Və belə bir şey yoxdur ki, falan kəs övlüyə. Görmüsünüz yazsınlar ki, falan kəs övlüyə sahabilər tərifləsinlər. Heç görmüsünüz Əhl-i Beytin qabağına yazsınlar övlüyə falan, sahabi övlüyə. Allahın vəli qulları olmalı, həmişə gizli saxlayırlar. Deyim mi, mən Allahın övlüyə quluyam. Bu sufi dərqəti başda oturur, bu bizim vəlimiz özə sevinir. Bunlar bunu təhlib, bu da sevinir. Lamsı nədir? Təqva adından istifadə edib cəmatın mal mülkünə çökmək deməkdir. Baxın, deyir ki, Əl-Muttaqun, Allahdan qorxanlar, həqiqi Allahın vəli qulları onlardır. Əl-Müştəhidunə fi fi'li ta'at və nəvafir. Onlar vaciblərdə və müstəhəb əməllərdə iştihad edənlər, yəni çox-çox edənlərdir. Baxın, deyir ki, Əbu Hüreyrədən gələn hədisə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Allah da buyurdu, İnna Allaha qal, qüdsədiz. Mən ədəli vəliyyən, kim mənim vəli quluma düşmənçi edərsə, fəqat əzəntu bilhər, mən də ona qarşı müharibə elan edərəm. Subhanallah. Ona görə kim Allahın vəli qullarına toxunursa, məhv olacaq. Həqiqi vəli qullar, o saxtakarlar deyil. Və mə təqarrəbə. Sonra Allah da Allaha vəli qul olmağın yolunu da bizə açıqlayır. Daha sufilərdə kim deyil, 40 gün qaranlıq yerdə qalmalısan, nə bir uçmalısan, yox. Hədisi açıqlayıb. Və mə təqarrəbə iləyə əbdi bi şeyin əhəbbu iləyə min məftaratu aleyh. Qulumun mənə yaxınlaşdığı ən, baxın, ən fəzlətli əməl hansıdır? Vacib. Birinci beş vacib namazlar. Sufilərdə vəli var, deyir ki, namaz qılmır. Niyə görə deyir, ondan namaz qaldırılır. Rəhməhullah kənə ləyə yusəlir. Rəhməhullah deyir, namaz qılmır. Namaz qılmır, Allahın vəli qulusu ola bilər. Lə ilahə. Və sonra وما يزال عبدي يتقرب الى بالنفا ونوافل حتى احبه قلوم mənə müstəhəb əməllərlə yaxınlaşmağa davam etdikcə mən də onu sevərəm. Yolu nədir? Müstəhəb əməllər. Vacibləri yerinə yetirəcəksən, müstəhəb əməllər. Müstəhəb namazlar, gecə namazı, müstəhəb oruclar, sədaqə, zikir. Nə qədər çox edirsənsə Allahın vəli qulu olacaqsan. Və sonra vəli qulları nə gözləyir, ona toxunacaq. Bugünkü mövzuna çatma, çatmasa başqa vaxt. Amma bu hədis nəyi yalan, kimlərin yalançını ortaya çıxardır? Övliyə deyirlər, o bəzi sufi dəriqətləri övliyədir, bunlar rəqs edirlər. Allah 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 rəqs edirlər. Biri əlindən tutur, biri ondan tutur. Fırlanırlar. Sonra bir təriqət də var, mənzil təriqəti özündən tövbə uydurur. Şeyx ortada əlində iplər, hamısı ipə dururlar, quruq belə sarılırlar ipə, tövbə qəbul edirlər. Sən kimsə tövbələn qəbulsən. Tövbəni qəbulənə Allahdır. İpdən sarılıb tövbə edirlər. Mən bir 100-200 metr ip olur belə, sarılırlar belə. O birisi rəqs eləyir, göy bu övliyadır. Birisi, nə bilim, dəh çalır, göy bu övliyadır. O birisi, silistokla zikr edir, göy bu övliyadır. Lə iləyə. Bir yabıçılıdır bu. Bu birisi baydı. Həlak oldu getdi o Nazım Kıbrısı deyilən. Sufi tərqətin bəlası. Ağzında sivistok. İndi çalan olsaydı çalan. Durur çalır o da Allah-u Ekber. Durur Allah-u Ekber. Bu sivistok çalır o kışı Allah-u Ekber deyib yovu zikirlər. Peyğəmbər sonra sivistokla çalır. Belə şey olur. Fit çalmaq deyə. De fit deyə. Bu fit çalır o da deyil Allah-u Ekber kışkırır. Zikir edir. Bu göv övliyadır. O birisi nə deyir? Deyir. Zəlzələ oldu deyir, övliyalar deyir, zəlzələnin ana xəttini dəyişdirdi. Elə övliya dəyişdirsə zəlzələ olmazdı da. Lə iləh illallah. Bu hamısı övliya deyil, bu saxtakarlardır. Birisi var, yəni uçur, suyun üstünə gəzir. Hər namazı deyir, Məkkədə qılır. Yəni siz görürsünüz, uçub gedir o. Lə iləh illallah. Bu hamısı uydurmadır. Bax, hədisdə bizə açıqlandı. Nədir? Vacibləri yerinə yetirəcəksən, müstəhəb əməllərlə Allah'a yaxınlaşacaqsan. Lə iləh illallah. Bax, budur. Subhanallah. Deyirlər ki, biz Allah'ın övliyaları sonra nədir? Özlərindən köməyə çağırırlar. Subhanallah. Bu necə insandır, vəlidir ki, deyir ki, gəlin məndən kömək istəyir. Bu şeytandır bunlar. Ona görə nədir? Allah-u Teala ayədə, baxın, ayədə öz övliyaları ilə şeytanı övliyalarını ayırıb.
Kur'an ve sünnədən kənara çıxıb övliyalıq iddialan o xurafatlar şeytan övliyalarıdır. Şeytanla gözlərini görsənir, görsənir. Deyir, dünən gecə mənim yanıma Məhəmməd peyğəmbər gəlmiş idi. Şeytan gəlir yəni aldadır. O bizi ki Əbbəkinə görüşün dünən gecə. Sonra ha nə oldu? Mən övliyayam. Onlardan birisi vaidi deyir, yuxuda mənə övliyalıq verilir. Sonra gənc qızdan təcavüzə tutuldu, həbs edildi. Övliyə baxın. La ilahə yuxudan necə övliyalıq verir bu? Övliyalıq yuxu ilə olur? Əməl ilə olur, ibadət nə olur? Və tutan ki, övliyəsən. Çıx, çiğnimdə otur. Övliyəsən, deməli, yaxşı əməl etsən, nə üçün? Cənnəti qazanasan. Sənin digər insanlar üzərində üstünlüyün yoxdur ki, mən övliyəyəm, mənə hörmət eləməlisin, mənə əlimi öpməlisin. Yox. Əl öpmək üçün sırayı durmuşlar, görmüşəm, həcdə bir dəfə. Yaxınlaşdım, gördüm. Qadınlar, kişilər qarışıb özə minada. Minada cəmaat ağlayır ki, ey Allahım, günahlarımı bağışla, cənnəti qazanım. Bulan şeyxin əlini öpmək üçün sıraydı bu ağlayırlar. Minada. Mən də həvəsim var, yaxınlaşdım onlara, belə şeylər maraqlı gəldi sözlər. Gördüm, belə sıraya durublar, ağlayırlar. Hansı da bir dənə təriqətdir. Təriqətində mərkəz inkilərdir, maşallah. Dirəm, bulan niyə ağlayırlar? Deyir ki, övliyə əlini öpə bilmədilər. Hönkürtünə ağlayırlar. Cəmaat minada yalvarır ki, Allah mənim bağışla cənnət əli ilə. Bunlar şeyhin əlini öpəmim də ağlayırlar. Bax, insanları əslində bu yoluna ibadə çağırırlar özlərini. Hətta orada bir dənəsini də görmüşdüm. İnsan minada nə edir? Minada yatmırlar, dua, zikir. Birisi gəldi övləyə, bütün gün ortadan axşama qədər yatdı. Dirəm, bu nə edir? Deyir, bu da övləyədir, deyir. Yanda birisi dərs çaldı, dubul, dubul, dubul. Arada durur, tezdən yıxılır. Dirəm, bu nə edir? Deyir, o övləyədir, deyir. Minada. Ha, bu övliyadır. Öz gözümlə görmüşəm. Dəyə ilə ilə olur. Bax, övliya adı altında əslində insanlar ilə dindən uzaqlaşdırırlar. Hələ onlardan birisini gördüm. Gördüm, palatkada qırğın gedir minada. Mən həvəsim olur, gedirəm də tələbə vaxtıdır. Görüm, nə danışırlar. Boylanıb, baxıram belə. Dil də bilirəm, əlhamdülillah. Dün, bu nədir? Dün, bu filan təhlükəti şeyhidir. Dün, bu de, övliyadır, böyük övliya. Qavsul əzam. Qavsul sən nə deməkdir? Əzəmətli, yəni yardım edən, subhanallah. Allahdan başqa yardım edən var. Onlar deyir, kainatı idarə edir, filan, filan, filan. Hələ öləndən sonra idarə edirlər bu dünyanı. Həyatda özlərini idarə edirlər, xəstələrini bölürlər. Bir də görürüm, oturub bulanın övliyə dediyi ortada. Diz üstə çöküblər. Diz, əllər. Hav, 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 əllər. Deyirəm, bu nədir? Bu övliyənin qabağında deyir, özü zəllə aparmalısan. Mən də söhbət edirəm belə. Bu da güya elə imanla məni aldadır. Mən elə mırt üçün buna söhbət edirəm. Övləyəm görüm bu nə? Bu da elə mən belə şeylə də anlatır. Güya mən belə xoş deyirəm də. Sonra gördüm bu övləyə deyir, saxtakar neynədir? Almanı götürdü, dişlədi, atdı. Teatr qurub öz üçün. O almadan dişləmək üçün hav, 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 hav. Bir sürü gedir, 40-ın gedir almanın üzərində. Minada. Minada cəmaat ağlayır. Allahım, ən çox Allahın qullarını azad etdiyi gündür. Qırğın gedir ki, almadan kim yiyecek? Kime çattı da bir dişten? Vırıp yıxırlar birbirlerini, almadan yiyecekler. Övliyaha ağzı deyir. Deysin onun ağzı, ne de onun ağzı? Sonra götürdü su. Su qap. Teatr qurub, özü bir övliyadır. Özü yaradır bunları şəraiti. Cəmat qoyundur da qoyunlar aldadırmak için. Sonra götürdü suyu. Balaca su qabları var, 3 litri, 5 litri. Böyle ağzına kaldırır. Onlar böyle tullansın. Bunlar aldadır. Vallahi billahi tala öz günü. Öyle teatr qurub deyirəm. Mən maraqla dinləyirəm. Yani teatr qurub övliyə adı altında. Tezdən götürür belə, yani ağzına yaxınlaşdırıb bilirlər atacaq. Ağzına yaxınlaşdırıb bunlar böyle hav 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 cümləsinə ha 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 yenidən geri qayıdırlar. Teatr, Hollywood filmi. Axırda böyle ağzına suyu böyle ağzına vurub atdı böyle o bidon üstündə. Qırğın. Cumublar, bunu yıxır, bunu yıxır, bu ağzını alır, tapı onu əlindən alır. Təpi deyən hansı, yumruq şillə deyən hansı, qırğın gedir, oradan kimin ağzı deyəcək? Lə iləh illallah. Özə gönədi övliyə, saxtakar. Övliyə məhfumu, Quran sünnədən kim kənara çıxsa, övliyə adamı şeytan övliyasıdır. Belə şeylər övliyalıq olur. Allah da deyir ki, övliyə qullarım bulardı, bu deyir ki, yox Allah, sən deyən düzgündür, övliyə budur. Subhanallah. Və onu da kim ediblər? Düşmənlər. Nəyə görə? Allaha ibadət deyil də övliyə adlandırdığı o şarlatanlara ibadət eləsinlər.
Beləliklə ətrafına adamları yığıb sürü kimi idarə eləsinlər, istədiyi kimi yönləndirsinlər və sonra da nədir? İbadətdən uzaqlaşsınlar. Və hətta mənə birisi etiraf eləmişdi bu sahəmlərinə bir, demiş ki, övliyə dediyi insanların çoxları sabataistlərdir. Sabataistlər isə yahudilərdən dönmək. Övliyə adı kimi yetişdirib soxurlar cəmaat içərisində kütləni idarə edir. Və İslam'a bütün nə zid var, nə zibilliyi varsa əlavə edirlər. Amma mən də bu ayə nədir? Allah Taala səddi çəkdi. Ələ innə əvliyə Allah. Həqiqətən Allah'a yürə və xəufun əleyhim və ləhum yəhzənun. Onlar üçün bir qorxu yox. Və ləhum yəhzənun. Onlar kədərlənməzlər. Əllədinə əmən və kən yəttəqun. Onlar iman gətirib Allah'tan qorxanlardır. Baxın. Əl innə əvliyə Allah illəl muttəqun. Allah'ın övliyaları ancaq Allah'tan qorxanlardır. Bitti. O şarlatanlar deyil. Vələkinnə əksərəhum lə yə'ləmun. Amma insanların çoxu bunu bilmirlər. Həqiqətən bilmirlər. Enfal surəsi 34-cü ayə. Baxın deyir ki, Sa'd rəhməhullah, "Fəkullun mən kənə müminən təqiyyən." Hər bir mümin mən kənə müminən təqiyyən mömindir. Allahdan qorxandır. Kənə lillahi təala vəliyən. O Allahın vəli quludur. Vəli olmaq üçün gecə durmaq lazım deyil. Bəzi sufilərdə var ki, vəli olmaq üçün nə etməlisən? Hansısa təriqətin şeyxi sənə zikir verir. Gecə durursun. 5000 dəfə Subhanallah deməlisən. Allah Allah deməlisən. Yatma, yuxulu, yuxulu. Allah Teala deyir gecə namazı qılın. Bu deyir ki, gecə deyir zikir eləməlisən. La ilahe illallah. Allah Teala gecə namazına çağırır qullarını. Resulullah sallallahu deyir ki, gecə namazı. Bu deyir ki, gecə durub 5000 dəfə misal üçün Allah Allah deməlisən. Öyle özü deyir Allah Allah Allah. Belə zikir var Allah Allah. Baxın, Allahın buyurduğuna bilə bulanmır. Maratibu təqva. Bunu da götürək inşallah vaxtımız qalsa. Təqvanın mərtəbələri. Yəni sifətlərinə toxunacaq inşallah bugün vaxtımız olsa. Sifətül müttəqin həqiqətən çox əzəmətli bir mövzudur. İnsan oxuduqca həqiqətən insan daha da çox məsələləri araşdırmaq istəyir. Çünki insan axirəti buna bağlıdır. Nəinki axirəti, dünyası buna bağlıdır. Dünya sabit olması. Deyir ki, ət-təqva, təqva 3 mərtəbədən ibarətdir. Mərtəbətül ulə, birinci mərtəbəsi. Yəni birinci dərəcəsi. Ət-təvaqqi minəl əməlilləzi yuxallədu sahib əv finnar. İnsanı cəhənnəmdə, cəhənnəmə, cəhənnəmə əbədi qalmasına səbəb olan günahdan qorunması, və huvə şirk, şirk və küfür. Şirk yəni Allahdan başqa ibadət eləmək, böyük şirk, küfür yəni inkar eləmək. Və zəlikə bittibə'i təvhid. Bu da nə ilə olur? Təvhidlə. Təvhid əhlidir. Amma övlüyə edilən çoxuna bax, ya qavuz kömək, Allahdan başqası kömək istəyir. Allahdan başqa kömək istəyir, övlüyə ola bilər? Lə ilahə. Allahdan başqa kömək istəyir, deyə övlüyədir. 40 il insanları şirkə dəvət edib, deyə övlüyədir. Lə ilahə. Hətta mücəddid deyirlər. Və kəlimətü təvhid. Təvhid kəliməsi budur qəsd olunan. Və əlzəməhum kəlimətət təqva. Allah Teala onlara ilzam elədi. Nəyi? Təqva kəlməsini. Yəni bu kəlməyə yapışmağı. Bu birinci mərtəbə. Baxın. Yəni insan özünü əbədi cəhənnəmə salacaq əməllərdən qoruması təqvanın birinci mərtəbəsi. Birinci dərəcəsi. Yəni əbədi qalmayacaq cəhənnəmdə. Əbədi qalacaq nədən çəkinir? Şirk və küfürdən. Fəminən nəs İnsanlardan bəziləri var ki, özlərini cəhənnəmdə əbədi qalacaq əməllərdən qoruyur. Fə hədi himmətu, onun əsas arzusu budur. Amma cəhənnəmə daxil edəcək əməllərdən qorunmur. Bax, cəhənnəmdə əbədi qalmaq başqadır, cəhənnəmdə müəqqəti qalmaq başqadır. Bu qisim təqva sahibi özünü əbədi cəhənnəmə daxil edəcək səbəb olan əməllərdən qoruyur. Şirk və küfür. Amma cəhənnəm əzabına bir an belə, bir zaman belə, bir müddət belə girməsinə səbəb olacaq nədir? Əməllərdən qorunmur. Tövhidi kamildir. Elçilərə təsdiq edir. İslamın rükunlarını gətirir. İmanın rükunlarını gətirir. Amma cəhənnəmə salacaq əməllərdən qorunmur. Yəni, ümumi olaraq qorunmur. Küllü. Yəni, vaciblərdə səhlənkar yanaşır və əfəlül mühərrəmə günahlar edir. Bu, təqva sahibi nədir? Əlbəttə ki, ən aşağı nədir?
derece. Yani mütlak olarak buna değil mi takva sahibi? Değil takva sahibi ama ne de? Azaba düşer olma ihtimali çoktur. Var. Niye göre? Büyük günahlar edir. Şirkten koruyor ama büyük günahları var. Ve tövbe etmeden dünyadan köçerse, takva sahibi olsa bile ebedi cehenneme düşer edeceği emellerden korudu. Ama cehenneme gireceğine de emellerden özünü korumadı. Yani ya Allah'tan bağışlayacağım bu kısım insanları, hiç azap görmeyeceğim. Veyahut da ki muvahhiddi, günahlarına göre cehenneme gireceği, bir müddet kalacak ve azabı tam ahire kadar verilmemiş çıkacak. Veyahut da ki Allah-u Teala istediği vakit kalacak ve veyahut da ki cehenneme girmez. Bu birinci derece. Bu tohid ehlinin çoğunda bu var. Ama ikinci derece nedir? Bakın. التوقي من كل ما يكون سببا للعذاب في النار. Azaba düşer edeceği bütün emellerden koruyor özünü. Bütün. Yani az bir müddet bile cehenneme dahil edeceği emellerden özünü koruyor. Yani min el kebair ve sagir. Büyük günahlardan ve balaca günahlardan. Bakın büyük günahlardan. Bakın diyor ki İbn-i Recep rahimahullah ve yedhul fit takva el kamile. Kamil takvada ne dahil olur? Kamil takva nedir? Fi'lul vacibat, vacibleri yerine getirmek ve terkül münkerat, pis işlerden çekinmek ve şubhelerden çekinmek. Bakın. Ve rubbama dakhala fi ba'da zalika fi'lul mendubat, mübahları yerine getirmek, mekruhlardan, beğenmeyen amellerden çekinmek. Hiye a'la derecetu takva. Bu da derece takvanın en yüksek derecesidir. Yani derecelerden birisidir. Subhanallah. Bakın bu çok önemli. Altta ne Kur'an-ı Kerim'de? Elif, lam, mim. Yani şirkten de koruyor özünü. Büyük günahlardan da koruyor. Balaca günahlardan da koruyor. Müstehapları yerine getirir. Bakın. Mübahlardan da hatta mekruhlardan bile çekinir. Değil mi bu mekruh da olan? Değil mi mekruh da ondan da çekinir. Yani beğenilmeyen hemen de ondan çekinir. Elif, lam, mim. Allah'ta bana neyle başlıyor? Bakın. ذَٰلِكَ الْكِتَابُ لَا رَيْبَ فِيهِ هُدًا لِلْمُتَّقِينَ İlk Bekara suresinden ne başlıyor? Elif lam mim. Ladikel kitab la. Bu kitabda şek şüphe yoktur. Huden lil muttaqin. Takva sahipleri için nedir? Hidayettir. Ellezine yu'minuna bil gayb. Onlar gaybe iman getiripler. Ve yuqimuna salat. Namazları kılırlar. Ve mimma razaqnahum yunfikun. Allah'ın onlara verdiğinden Allah yolunda harcayırlar. Vellezine yu'minuna bima unzile ileyke ve ma unzile min qablik. Sana ve senden evvelki peygamberlere iman getirirler. Biz bütün peygamberlere iman getiririz. وَبِالْآخِرَةِ هُمْ يُقِنُونَ Ve ahirete yeginliğiyle inanırlar. El-Bekara suresi 1-4. Ayet. Subhanallah. وَمِنَ النَّاسِ مَنْ يَتَّقِ الْكُفُرِ İnsan var ki küfürden korusun. وَكَبَئِرَ الذُّنُوبِ Büyük günahlardan korusun. وَيَفْعَلُ الْوَاجِبَاتِ Vacibleri yerine getirir. وَلَكِنْ لَا يَمْتَنِي مِنَ السَّغَائِرِ Ama özünü balaca günahlardan korumur. La ilahe. وَيَخْ Müstev emeller çoxalmır. Ancak vacimle kifayetlenir. Hâzâ qarîbun minen necâ. Bu din necata yakındır. Kamil değil ama. İn teştenibu kebâira mâ tunhevne anhu. Eğer siz de büyük günahlardan çekinseniz, nukeffir ankum seyyiâtikum. Sizin günahlarınızı bağışlayar. Yani bazı günahı altta bağışlayır. Cümeden cümeye, namazdan namaza, Ramazandan Ramazana, hecden hecce, büyük günahlardan çekindikçe Allah tarafından niye? Bazı günahları bağışlayar. Bakın onu gördük ki Peygamberimiz sallallahu aleyhi ve sellem. Es-salavatul hams. Beş namaz. Vel-cum'atü ilel-cum'a. Cümeden cümeye. Ve Ramazan ile Ramazan. Ramazandan Ramazana. Mukeffiratun. Mâ beynehunne. İzeştenebel kebâir. Büyük günahlardan çekindikçe arada bütün balaca günahlar neyine bağışlayar. Yani bakın. Sonra adamı istizgâre zunub. Bu da tekvadandır. Hiç zaman balaca günahlara göz ardı etme. Yani hiçbir günaha göz ardı bakma. Subhanallah. Bakın deyir ki İbn-i Mesud bunu güzel izah edir. İnnel mu'mine yara zunubehu. Mümindir o kestir ki deyir. Bakın günahlarına böyle bakır. Qa'iden tehte cebelin. Sanki deyir bir kayanın dağın altında oturup. Yekâf en yeka aleyhi. Korkur ki onun başına daş düşer orada. Bir sıldırım kaya. Ve innel facir. Günah gel ise günahlarına nece bakar deyir. Öğreşip. Kedubabin marra ala enfi. Sanki diye burnundan konmuş bir milçeyi kovdu diyor.
Təqva sahibine baxın, necə günahlardan qorun. Amma balaca günahlar nədir? Heç nə deyir, sanki üzərinə qonub oldu deyir. Bax, belə izah elədi. Onun gibi buyuruldu qorun, ya yuhallatın əmənu, eyman gətirənlər. İttaqullah haqqa təqva. Layiqincə Allahdan qorxun. Yəni, layiqincə Allahdan qorxun. Neysə ən tətəqin xulud. Yəni, cəhənnəmdə əbədi qalmadan qorunmaq deyil. Əksinə, və ya böyük günahlardan qorunmaq deyil. Əksinə, hətta balaca günahlardan belə çəkinməkdir. Heç zaman nədir? Əzab görməsin. Birbaşa cənnətə girsin. Subhanallah. Və sağayir, həqiqətən balaca günahlar da təhlükəlidir. Ona görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə edib? Baxın, çəkindirib. İbn-i Məsuddan gələn hədisdə buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm İyyəkum və muhəqqiratı zunub. Balaca günahlardan qorxun, çəkinin. Fə innəhunnə yəcdəminə ələr-racülü həddə yuhlikə. O balaca günahlar bir insanda toplanır, ta onu həlak edənə qədər. Və bunu belə misal çəkir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Kəməthəli qavmin nəzəlu ardı fələti. Bir qövüm səfərə çıxıblar. Bir səhradan keçirlər, bir yerdən keçirlər. Fəhadara sani'al qavm. Fəcəal rəcul yəntaliqu. Neynədir? Hər kəsi əmr eləyir. Onların başçısı ki, hər kəs getsin, odun toplasın. Bu deyir, bir odun gətirdi. Bu bir odun gətirdi. Bir odun gətirdi, qaladı, böyük bir tonqal oldu. Bax deyir, balaca günahlar da budur deyir. Nə gözəl misal çəkir, nə? Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Onu deyir ki, Mərtəbətü səlisə, üçüncü dərəcə, biz birinci dərəcəni götürdük, ikinci dərəcə, üçüncü dərəcə, baxın. Bu, əlbəttə ki, çoxları buna nail ola bilmirlər. Ən yetənə zəhlə əbd, əmmə yaşqalı nəfs ənillə tealə. Bu, təqvanın ən yüksəyidir ki, öz nəfsini Allahdan uzaqlaşdıracaq, məşğul edəcək əməllərdən belə çəkinir. Haram deyil. O əməllər ki, onu Allahdan uzaqlaşdırır. Boş-boş vaxtı keçirir. Birisi vaxtını keçirir domino oynamanın saatlarla, birisi futbolla, birisi şaşqı ilə, birisi nə ilə. Mübəh əməldir, yəni haram deyil. Amma Allahdan uzaqlaşdıracaq, yəni vaxtını boş keçirəcək, Allaha yaxınlaşdırmayacaq belə əməllərdən neynəyər? Özünü qoruyar. Hətta haram olmasa belə. Bu deyir, mərtəbətül kummel. Kamillərin dərəcəsidir, subhanallah. Çünki deyir, mübah əməllərlə məşğul edir özünü, o qəlbini Allahdan uzaqlaşdırır. Bəzən bu özü belə insanın qəlbində sərtliyə aparır. Və yaxud da ki, bəyənilməyən əməllərə səbəb olur, subhanallah. Bəyənilməyən əməllər də bəzən səbəb olur günahlara. Yəni, silsilə halına inir, davam eləyir. Və insan bəzən də bilmir nəyə düşür. Ona görə nə deyir? Dərəcətül müttəqin, təqva sahibi o əməllər ki, mübah olsa belə, qəlbini Allahdan uzaqlaşdırır, o əməllərlə vaxtını neynəyər, sərf etməz. Baxın, deyir ki, Abu Darda radiyallahu anhu, təməmü təqva, təqvanın tamamı, yəni, kamili nədir? Ən yəttəqiyəl abdu həttə yəttə mithqalə dərə. Zərrə qədər belə, o əməl ki, onu Allahdan uzaqlaşır, çəkinir onu. Vaxtını boş sərf etməz. Hətta o mübah əməl olsa belə, yəni haram olmasa belə, onda fayda yoxdur axirət üçün çəkinər. Bu əlbəttə kamillərin nədir? Dərəcəsidir. Hətta yatırıqa bağdəmə yaranı hələr. Bəzən deyir, halalı belə neynirlər, tərk edirlər ki, qorxur ki, haram olar deyə. Yəni, bu o demək deyil ki, halalı tərk et. Amma o mübah əməllər ki, insanı harama sövq edəcək, səbəb olacaq, ondan belə eləyərlər, çəkinərlər. Zərrə qədər bir şey belə olsa deyir. Baxın, deyir, əlbəttə ki, bu nədir? Ən yüksək nədir? Dərəcədir. Əlbəttə, buna çatmaq üçün nədir? Allah təala gələk insan eləsin, müvəffəq etsin. Həsən rəhməhullah deyir ki, məzələt təqva bil müttəqin, həttə tərə kəsirə minəl hələl və xafətəl haram. Təqva əhli deyir, təqvalarında o qədər davam etdilər. Bəzən deyir, haram qorxusundan belə halaldan çəkindilər. Yəni, faydasız işlərdən eynədilər, çəkindilər. Baxın, deyir ki, Əs-Səvr rəhməullah, ona görə, innəmə sumul müttəqin, müttəqilər ona görə adlanıb ki, onlar deyir, liənnəm ittəqu, mələ yuttəqa. İnsanların çəkinmədiyindən çəkiniblər, subhanallah. Lə iləhə.
İnsanların özünü korumadığından koruyublar. La ilahe illallah. La ilahe illallah. Yani elbette ki deyil, bu derece nedir? En yüksek derecedir. Ve sonra buyurur, bir meseleyi de toxunaq, vaxtımız. El ilmu ve takva. İlim ve takva. Baxın. Bu çok mühim bir meseledir. Neye göre? İlimle takva arasında bir bağlılık var. Hem de çok güçlü bağlılık. Neye göre? İnsan cahilliğinle takva sahibi olabilmez. İlim öğrenmelisin ki takva sahibi olasın. Vacibleri bilmelisin ki takva sahibi olasın. Haramları öğrenmelisin ki takva sahibi olasın. Bilmesen necə takva sahibi olacaksın? Ona göre insan birinci dinin ehkamları, halal ve haramı bilmelidir ki haramdan çekilsin, uzağa düşsün. İlim öğrenmeden takva sahibi mümkün değil. Subhanallah. Ona göre elime önem vermeyi lazımdır. Ona göre alimler deyir ki, hoşbak o insandır ki, gününde nese bir şey öğrenir. Günü boş geçmiyor. Bir hadis böyle okuyor. Bir mesele böyle öğrenir. Subhanallah. Ona göre nedir? İnsanların çoxları, cahiller, görsen ki, tekva iddia edirlər, bəzən halalları neyin illər? Terk edirlər, bilmir. Veya harama gedir, bilmir. Subhanallah. Veya bazen insan öz nefsine zulm edir, bilmir. Ona göre takva sahibi olan insan elm öğrenir. Elm meclisinde iştirak edir, vaxtı var öğrenir, indi elm öğrenmek rahatdır, dersler var, YouTube kanalları var. Subhanallah. Hemçinin sıfatül müttaqin, bunu da götürün kifayetdir. Gelen dersimizde inşallah takva ehlinin semereleri, esas dünya ve ahirette onları neler gözlüyor. Ve sıfatül müttaqin. Müttakilerin sifatı nedir? Bakın. Bu deyil, bu sifatlarla onlar bilinir. Hansı ki bu sifatları da uca Allah-u Teala Kur'an-ı Kerim'de bildirir. Bitti. Bundan kenara çıkan insan hiç zaman tekva sahibi veya öyle olduğunu iddia etmesin. Birinci nedir? Yu'minuna bil gaybi imanen cazime. Yeginliyle gaybe iman. Yani gaybe mellere inanmayan tekva sahibi olmaz. Qəbr əzabını inkar edən təqva sahibi olmaz. Şək şübhəyə düşən təqva sahibi olmaz. Ahirətdə haqqında şək şübhə edən təqva sahibi olmaz. Çünki nə deyir? Hudən lil muttəqin. Bu Quran-ı Kerim müttəqilər üçün hidayətdir. Əlləzinə yu'minunə bil qeyb. O kəslər ki, qeybə iman gətiriblər. Əl-Bəqərə surəsi 2-3-cü ayə. Yox, ahirətdə necə olacaq? Yox, bu qədər insan Allah necə hesaba çəkəcək? Allah hər şey qadirdir. Subhanallah. İbn Abbas'dan soruşurlar ki, baxın ne güzel cevap verir. Alim bak budur. Deyir ki, Allah Teala bir anda o kadar insanı necə hesaba çekecek? Deyir, bir anda onlara necə ruzu verirse elə. Ey düşündün, Allah Teala bir anda milyarlar insanı necə ruzu verir. Allah her şeye qadir. Qeybi iman getirmek budur. Şək şübhə düşünməmək. Her bir Allah arasının buyruğuna iman getirmek. Bak budur. Buna qeybi iman getirmeden şək şübhədə olmaz təqva sahibi. İkinci nədir? Ya'funa ve yasfahun. Bak bu çox da insanlara yoxdur. Əhv etməyi bacarırlar. Sənin haqqına girib, sənə zülm eləyib, əhv eylə. Və ən tə'fu əqrabu lüttəqva. Əhv etməyiniz təqvaya yaxındır. Daha yaxındır. Sonra, lə yaxtərifunə kəbəyir. Böyük günah etməzlər, ediblərsə dərhal tövbə edərlər. Və lə yusirunə aləs-səğair. Baxın, balaca günahlardır, israr etməzlər. Büyük günahdan çekinenler, babacılarda da israr etmezler. Subhanallah. Ve günaha düşende derhal tövbe ederler. Buyur altta Kur'an-ı Kerim'de. İnnellezine teqav. Bakın. Allah'tan korkanlar hakikaten kimlerdir? İzâ messahum taifun mineşşeytan tezekkeru. Şeytan onları pis yola çekende veya vesvese edende tezekkeru. Hatırlayarlar. Neyi? Korkarlar alttan. Neyin elde? Hemen günahlardan çekinenler. Sonra yetharramna sidqa fil aqwal ve a'mal. Sözlerinde ve amellerinde sadik. Yalan danışan takva sahibi olmaz. İnsanlara aldatan takva sahibi olmaz. İnsanlara fırladan takva sahibi olmaz. Bir gün bir söz, buna bir söz deyip başka vakit ona başka söz diyen takva sahibi olmaz. Sözünde ve amelinde sadik olacak. Hakikaten de çetin de bu derece. Ona göre çok insan nail olabilmiyor. Nail olsaydı en hoşbaxt insan olardı. Ne diyor Kur'an-ı Kerim'de? وَالَّذ۪ي جَاءَ بِالصِّدْقِ
ve saddaka bih ulaike humul muttakun. Sadık ve tesdik eden odur diye müttakiler. Sonra yu'azzimune şa'airallah. Allah'ın buyruğunu azametleştirirler. Hürmetle yanaşarlar. Gariblerinde Allah azameti var. Zellike ve men yu'azzim şa'airallah. Kim Allah'ın buyruklarını azametleştirirse, önem verir namaza, cümle namazına, hac, ümre, yaxşı əməllər, fe innaha min taqval qulub. O qəlblərdə olan təqvadandır deyir Allah Taala Quran-ı Kərimdə. Subhanallah. Yəni nə deməkdir Allahın buyruqlarını əzəmətləşdirmək? Yəni Allahın haramlarını tapdalamamaq, Allahın buyruqlarına hörmətlə yanaşmaq, haramları çeynəməmək, Allahın əmrlərini hörmətlə yanaşmaq, yəni əmrləri yerinə yetirmək. Subhanallah. Sonra nədir? Yetharravnel adil. Adil olacaqlar. Adil olmayan təqva sahibi ola bilməz. Subhanallah. Və la yecrimennakum şen'an qawmin ala alla ta'dilu. Yəni adil olmaqdan heç bir şey sizi yayandırmasın. Subhanallah. İ'dilu, adil olun. Hu aqrabul taqva. O təqvaya daha yaxındır. Vattaqullah, Allahdan qorxun. Subhanallah. Təqvalı kimdir? Yettabi'una sabilal anbiya. Peyğəmbərlərin, sadiqlərin yoluna tabi olan, islah edənlər, baxın, onlardır. Yə eyyuhəllədinə əmənuttəqullah, iman gətirənlər, Allahdan qorxun. Və kunu məəs sadiqin, sadiqlərlə bərabər olun. Subhanallah. Baxın, nə gözəl açıqladı Rəbbimiz. Ona görə də bunları insan yerinə yetirmədən təqva sahibi olması nədir? Əlbəttə ki, çətindir. Əgər olsa, təqva sahibi o dərəcəyə yüksəlsə, o insan həm dünyasında xoşbəxtdir, Allah təala vəd eləyir hər zaman yardım edəcəyinə. Həm axirətində əs-səbir ilə təqva, təqvaya gedən yol. Hər kəs bilmək istəyər, yaxşı. Bildiyi təqvanın önəmi, müttəqilərin sifətlərində bildiyi. Əs-səbil, ona aparan yol nədir? Baxın. Həmçinin bilmək lazımdır ki, deyir müəllif, lə yətimun mücərrədi əməli zahirə. Təqva sahibi olmaq üçün mücərrə zahiri əməllərlə olmur. Təksə zahiri əməllər deyil. Təqva sahibi olmaq üçün insanın qəlbində Allah qorxusu olmalıdır. Düşünməlidir ki, Allah onu görür, eşidir, günahdan çəkinməlidir, Allahın əzəmətini düşünməlidir, qorxmalıdır. Kim təqva sahibi olmaq istəyirsə, qəlbini islah eləməlidir. Ona görə bax, qəlbi əməllər önəmlidir. Birinci, zahiri əməllərindən əvvəl. Baxın, hansı əməlləri qul yerinə getsə, yetirsə, asbaha minəl müttəqin, müttəqillərdən olar. Birinci, talabu təqva minəllah. Hər şeyin əsası nədir? Allahdan istəmək. Hər bir şeyi. Allahdan sən müvəffəq etməsən, müvəffəq ola bilməzsən. Baxın, nə demiş Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin? Müstəcəb duası və tərk edilən dua. Çoxları bu duanı etmir. Desəm, hamınız deyəsi bilirik. Amma öz nəfsinə soruş ki, bu duanı axırıncı dəfə nə vaxt etmirsən? Hamımızın bildiyi dua. Nə deyəli Peyğəmbərimiz sallallahu əleyhi və səlləm? Allahumma inni əsəlükəl huda və tuqa və əfəfə və ğina. Allahım, səndən hidayət, təqvalı olmağımı, İffətli olmağımı və zəngin olmağımı diləyirəm. Dörd dənə şeyi Peyğəmbərimiz onu dilədiyi. Səcdəndə dilə, salamdan əvvəl təşəhhüdü oxuya bilərsən. Allahdan istəmədə olmaz. Hər bir şeyi birinci Allahdan istəməlisən. Allahummə nəsəlükəl hudə və tuqa və əfəfə və ğinə. Və həmçin, nədir Peyğəmbərimiz sallallahu aleyhi ve sellem? Allahümme əti nəfsi təqvaha. Ey Rəbim, mənim nəfsimi təqvalı ilə. Və zəkkihə. Onu paçla. Əntə xayru mən zəkkəhə. Ən xeyirli, paçlayan sənsən. Əntə vəliyyuhə. Sənsən mənim nəfsimin vəlisi, sahibi. Lə iləh iləllah. Bax, Allahdan istəmək. Ona görə hətta səfər duasında belə bu var. Allahümme innə nəsəlükə fi səfərinə hədəl birrə və təqva. Allahım, bu səfərdə yaxşı əməllər və təqvalı olmağımı diləyirəm. Səfərdə belə Peyğəmbərimiz s.ə.v. bu duanı öyrədir. Nəyə görə? Təqva sahibi olmasan, azarsan. Ona görə Abdullah ibn Ömər nə deyərdi? Hər zaman Allahümme cəalni min əimmətil müttəqil. Allahım, məni təqva
imamlarından eyle. Subhanallah. Bakın ne güzel bir dua. Onu gör de insan bunu mütləq eləməlidir, düzəltməlidir. Sonra təqva sahibi olmaq üçün islahun niyyə. İnsan niyyətini islah eləməlidir. Yəni niyyətin Allah üçün olmalıdır. Abdullah Avn ibn Abdullah deyir rahmanullah, "Fawatihu taqva husnü niyyə." Baxın. Təqvanın açarları nədir? Gözəl niyyət. Yəni sadiq ol niyyətində. Əməllər Allah üçün et. İnsanlar üçün göstərmək üçün deyil, eşitdirmək üçün deyil. Niyyətində sadiq ol. Bugün yaxşı əməl edəcəm. Çalış əməl etmək üçün, subhanallah. İstişar, muraqabət Allah, subhanallah, davam. Hər daimi olaraq Allah Taala səni nəzarətində saxladığını hiss etmək. Allah məni görür, eşidir. Bu daimi olmalıdır. Bu daimi olmayanda təqva nə edir? Zəif olur. Sonra nədir? El-iman billahi və bil-qadari xeyri və şəri. Allah'a iman Allah'ın qəzasının xeyrinə şərinə. Yəni qəza və qədərə xeyrə də iman gətirmək, şərə də iman gətirmək. Nə baş verirsə Allahdandır. Təslim olma. Baxın deyir ki Ata ibn Əbi Rabah rahimehullah Səəntul Valid ibn Ubad ibn Samit. Valid ibn Ubad ibn Samit ibn Samit oğluna soruşdum. Keyfə kanat vasiyyatu abikə iyyak hina hadrahul maut. Baxın kimdən soruşur? Sahabə oğlundan soruşur. Tabiin soruşur. Deyir ki, atan dünyasını dəyişəndə nə vəsiyyət etmiş sənə? Kim sahabə? İbad ibn Samit. Qal dəani, məni çağırdı. Dedi ki, ya bunu, ey oğlum. Usikə təqvallah. Sən Allahdan qorxma, təqvalı olmalıdır. Deyir. Və ələm, bil ki, ənəkə lən tətəqi Allah zəv, hətta tu'minə bil qadər. Tu'minə billə. Allaha iman gətirmədən təqvalı olmayacaqsan. Allah iman gətirməyən təqva sahibi ola bilər? Yox. Bitti. Ateistsən təqva sahibi ola bilər? Yox. Nə axirət? Bütün haramları eləyəcək. Və ələm ənəkə lən tu'minə billə. Və bil ki deyir, sən iman gətirməzsən və lən tut'imə ta'mə həqiqətəl iman. İmanın dadını dadmazsan və lən təbluğəl ilmə. Yəni, elm sahibi olmazsan ta o vaxta qədər ki qədərin hamısı iman gətirmək. Xeyrinə də şərinə. Qədəri inkar eləyən təqva sahibi ola bilər? Olmaz. Subhanallah. Qədəri inkar eləyənə yardım edən təqva sahibi ola bilər? Ola bilməz. Qədəri inkar eləyənə yardım edir, o Allahın düşməninə yardım etməkdir. Təqva sahibi insan qədəri inkar eləyəni yardım edər? Etməz. Baxın, Allahın qəza və qədərinə iman gətirməyən insan, şək şübhə ilə yanaşan insan təqva sahibi ola bilməz. Və biz sabri aləl qada, baxın, Allahın qəzasına, yəni baş vermiş həyatında acı hadisələr, problemlər, müsibətlər, ona səbr etmədən insan deyir ki, təqva sahibi ola bilməz, subhanallah. Onu deyir ki, rəsu təqva əs-sabr. Avn ibn Abdullah deyir ki, təqvanın başı nədir? Səbir. Allahın qəza və qədərinə səbir. Nə baş veribsə, Allah hikmət sahibidir. Əbəs yerə baş verməz. Subhanallah. Bax, ona görə nədir? Təqva sahibinə gedən bu yol. Sonra bir dənəsini götürək. Bəsdir, mühasəbətin nəfs. İnsanın öz nəfsini hesaba çəkməsi. Subhanallah. Baxın, deyir ki, Meymunin Məhran, rahimahullah, alimlərindən birisi. Lə yuhun raculu, minəl muttaqin. Bir insan öz nəfsini hesaba çəkmədən deyil. Öz şərikini, bax, deyir ki, ticarətdəsən. Öz şərikini hesaba çəkdiyi kimi öz nəfsini hesaba çəkmədən təqva sahibi olmaz. Subhanallah, nə gözəl tərif. Deyir ki, ticarətdəsən. Neyinirsən şərikindən? Bu niyə belədir? Bu niyə belədir? Qəpiyi ilə hesablayırsan, düzdür? Öz şərikini deyil. Hesaba çəkdiyi kimi nəfsini hesaba çəkmədən təqva sahibi olmaz. Hətta ya'lam min eynə mat'amu. Baxın. Hətta bilməlidir ki, yeməyi nədir? Halaldır. Halaldır yoxsa haramdır? Minhu min eynə məldəsin. Bunun paltarı hardan? Yəni geyindiyi halaldır yoxsa haramdır? Və min eynə məşrəbə? İçdiyi halaldır, haramdır. Əgər bunları deyir, öz nəfsini hesaba çəkmədən təqva sahibi nədir? Ola bilməz. Baxın deyir ki, Əl-Hərz ibn Əsədil Əl-Mühəsəbə rəhiməullah əslü təqva. Təqvanın əsli nədir? Mühəsəbətün nəfs. İnsanın nədir? Öz nəfsini hesaba çəkməsi. Yəni bunlar nədir? Təqvaya nədir? Gedən
yollar. İnşallah gelen dersimizde çok uzun olmasın. Takvaya giden yolların bir neşesine toxunacak. Yani ondan sonra hansı yerlere takva necə olmalıdır ve takvanın faydaları. Hem ahiret faydaları hem de ne deyir? Dünya faydaları. Həqiqətən də kardeşler, qəlbi əməllər çok önemlidir. Yani qəlbi əməllərimizi islah etmeden takva sahibi olabilmeyecek. Zahiri əməllərimizde yani səmmi, sid bürəyini edə bilməyəcək. Ona görə nə deyir? Qəlbi əməllərə çox önəm verməyəm. Biz bundan əvvəl toxunmuşduq qəlbi əməllər, ixlas, təfəkkür. Bu nədir bugünkü mövzumuz? Təqva hələ bunu davam edəcək. Ondan sonra da ən önəmli qəlbi əməllər gəlir. Həqiqətən də mömin mütləq qəlbi əməllərini öyrənməlidir, əzbərləməlidir. Ən azından bilməlidir ki, təqva sahibi olsun, hansı yoldan onu şeytan yaxınlaşır və ya özünü necə qorusun. Allahım sən bizi təqva əhlindən elə. Allahım sən bizim günahlarımızı bağışla, dualarımızı qəbul elə. Allahım sən bizim əskərlərimizi qoru, onlara güc qüvvət ver. Ordumuza böyük zəfərlər nəsib elə. Allahım düşmənlərimizi darmadağın elə. Düşmənlərimizi havadarlarını paramparça elə. Onların birliklərini poz. Allahım kim ölkəmizə qarşı hilə qurursa, onlar öz hilələrində həlak elə. Allahım öz gücünü, qüdrətini düşmənlərimiz üzərinə bizlərə göstər. Allahım vətən müharibəsində şəhid olan şəhadətini qəbul elə. Hal-hazırda yani şəhidlərimizə bu yaxınlarda şəhidlərimiz oldu. Allahım şəhidlərimizin günahlarını bağışla, şəhadətini qəbul elə, dərgahında uca məqama yetişdir. Yaralı əskərlərimizə, qazilərimizə Allahım şəfalar ver. Allahım dünyasını dəyişən valideynlərimizin məkanını cənnət elə. Allahım dünyasını dəyişən bütün müsəlman kişi qadınların, mömin kişi qadınların günahlarını bağışla. Həmçinin həyatda olan bütün müsəlman kişi qadınların, mömin kişi qadınların Allahım günahlarını bağışla. Allahım övladlarımızı islah elə, salih qullarını elə, övladı olmayanlara salih evladlar bəxş elə. Allahım sonumuzu gözəl elə, təqva sahibi elə, imanla sənin dərgahına köçən qullarından elə, şahadət kəlməsi ilə sənin dərgahına köçən qullarından elə. Allahım sən bizləri də şəhidlik məqamına yetişdir. Dualarımızı qəbul elə, sıxıntılarımızı aradan qaldır. Allahım kimin nəyə ehtiyacı varsa ehtiyacını aradan qaldı, kimin sıxıntısı varsa sıxıntısını aradan qaldı, ona fərəc ver. Amin.